Rusiya-Ukrayna müharibəsi Avropanı alternativlər axtarışına çıxmağa məcbur qoydu. Bu axtarış enerji ilə yanaşı qeyri-enerji sektorunu da əhatə etdi. Baş verənlər Azərbaycanın Avropa İttifaqı ölkələri ilə tərəfdaşlığına da öz təsirini göstərdi. Azərbaycan Avropa bazarında indi həm də etibarlı qaz təchizatçısına çevrilib. Ötən il Azərbaycan 19 milyard kubmetr qaz ixrac edib ki, bunun da 8,2 milyard kubmetrə Avropaya nəql olunub. Hədəf isə bu il rəqəmi 22 milyard kubmetrə çatdırmaqdır. Ancaq iqtisadi tərəfdaşlıq təkcə enerji sektoruna əhatə etmir. Rəqəmlərə nəzər yetirsək, Azərbaycanın ümumi ticarət dövriyyəsində Avropa İttifaqının payı 37% təşkil edib. Azərbaycan bir çox sahələrdə Avropa üçün cəlb edicidir. Eləcə də... Biz qeyri-ənənəvi sektoru artım gözləyirik. Məsələn, tərəvəz sənayesini götürsək, növbəti 5 il ərzində 24% artım gözləyirik. Biz bilirik ki, Azərbaycanla Avropa İttifaqı Şərq tərəfdaşlığı çərçivəsində ticarət münasibətləri deyəndə burada xüsusilə kənd təsərrüfatı önəmli rol oynayır. Həmçinin pomidor, eləcə də meyvələrin Avropa ölkələrinə ixracı arta bilər. Yəni, yaxın 5 il ərzində Avropa İttifaqı Azərbaycanın hələlik almadıqları məhsullarının ixrac imkanlarını öyrənəcək. Bu isə qeyri-ənənəvi sahələrdə əməkdaşlıq deməkdir. Hal-hazırda təsdiqini gözlədiyimiz Azərbaycan qeyri-neft məhsullarının ixracı strategiyasında da hədəf bazarlar olaraq 4 Avropa ölkəsi müəyyənləşmişdir. Bunlar Rumıniya, İtaliya, Polşa və Almaniyadır və biz hədəf olaraq bu bazarlara ixracımızın genişləndirilməsi və diversifikasiyasını nəzərdə tuturuq. Hal-hazırda 120-yə yaxın hədəf məhsul müəyyən edilmişdir. Geri gəlmişkən, Milli İxrac Strategiyasının bu il noyabrın əvvəlində təsdiqlənməsi gözlənilir. Məqsəd, qeyri-neft ixracına dəstək səviyyəsinin 2026-cı ilə dək 85% artırılmasıdır. Başqa sözlə, yerli sahibkarlar üçün hədəf bazarların sayı çoxalacaq. Prioritet istiqamət isə əsasən qida, içkilər, dəri məhsulları, neft emalından əldə edilən maddələr, o cümlədən gübrələr, plastiklər və digər sahələrdəki məhsullar olacaq. Nərmin Kərim, Atababa Vəliyev, İTV Xəbər.